Azərbaycanda 26 yaşlı hərbiçi qəfil həyatını itirib. Lentas xəbər saytının məlumatına əsasən hadisə Zaqatala rayonunda baş verib. Belə ki, hərbi qulluqçu 1997-ci il təvəllüdlü Zaqatala sakini Cindarov Məhəmməd İbrahim oğlu qəfil dünyasını dəyişib. Məlumatda qeyd olunur ki, Məhəmməd Cindarov Zaqatalaya məzuniyyətə gəlibmiş. Məhəmməd nişanlı olub. Bugün nişanlısını görmək üçün onlara gedib. Elə nişanlısı gildə halı pisləşib və həyatını itirib. Qafqaz İnfo xəbər saytının son məlumatına əsasən Məhəmməd Cindarov Dövlət Sərhəd Xidmətinin hərbiçisi olub. Allah rəhmət eləsin.